Heyvandarlıq Elmi Tədqiqat İnstitutunda 10 şəhər və rayondan 150-yə yaxın aqrar könüllülərinin iştirakı ilə konfrans keçirilib. Kənd təsərrüfatının inkişafında gənclərin rolu adlı tədbir Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Elm və İnnovasiya Mərkəzinin aqrar inkişaf könüllülərinin dəstəyi ilə təşkil edilib. Konfransda Aqrar İnkişaf Könüllüləri Hərəkatının fəaliyyəti və Dövlət Aqrar İnkişaf Mərkəzlərində əyani təcrübə keçirdiklərinə diqqət çəkilib. Kənd təsərrüfatında həmin bu yaranmış könüllülər, kənd təsərrüfatı könüllüləri və bunlar yeni müasir texnologiyaları, müasir layihələri, innovativ texnologiyaları kənd təsərrüfatına gətirmək, tətbiq etmək və nəticədə də kənd təsərrüfatında ümumdaxili məhsulun artımına nail olmaqdır. Bu, Aqrar İnkişaf Könüllüləri Təşkilatı, aqrar sahədə yeni yaranmış bir təşəbbüsdür və biz artıq 3 aydır ki, fəaliyyət göstərən bir qurumuq. Fəaliyyətimiz artıq 35 regionda tam təşkil olunub. Və biz düşünürük ki, bu ilin sonuna qədər Respublikanın bütün regionları tam fəaliyyətimizi təşkil edəcək və 3 illik müddətdə 10 min nəfərə qədər gənci öz sıralarımıza cəlb edəcək. Aqrar İnkişaf Könüllüləri Hərəkatı 35 regionda fəaliyyət göstərir və 600-ə yaxın üzvü var. İlin sonuna kimi bu hərəkat bütün regionları əhatə edəcək və təşkilatın üzvlərinin sayının 10 minə çatdırılması planlaşdırılır. Nazirlər Kabinetinin qərarına əsasən bu yaxın günlərdə doktoranturanın fəaliyyəti başlayacaq. Bu, gənc kadrların elmlər doktoru elmi adının alınması üçün burada təhsillərinin davam etdirilməsi, bununla başqa müasir tələbələrə cavab verən fermaların, müasir laboratoriyaların inşası gözlənilir və artıq Azərbaycanda Heyvandarlıq Elmi Tədqiqat İnstitutu Genetik Mərkəz kimi fəaliyyətə başlamalıdır. Aqrar inkişaf könüllüləri düşünürük ki, bir araya bugün bir araya gəldi və belə deyək, kənd təsərrüfatının inkişafında öz rolların müəyyən olunmasında və kənd təsərrüfatının inkişafına öz töhfələrinin verilməsində bu tədbirin əhəmiyyətli olacaqdır. Konfransda gəncləri maraqlandıran məsələlər barədə suallar cavablandırılıb. Leyla Şirinova, Elnur Vahidoğlu, Elçin Rəhmanoğlu, Göygöl. Gənclərin